Ramazan ayında diğer günlerde oruç tutmayan şahs Qadr gecelerinin gününde oruç tuta bilər. Bəli, bilər. 100 rükətli namazın yerine 6 günün qəza namazını qılmaq olar. Bəli, olar. Qadr gecesinin qusunu almaq vacibdir, xeyr vacibdir, amma savabı çoxdur. Qadr gecesinin namazlarında azan və iqama vacibdir, xeyr vacibdir. Neçə dəfə niyyət demək lazımdır? Xeyr. Bir dəfə niyyət desəz namaz üçün və yaxud da qusul üçün kifayətdir. Qadr gecəsində haçana qədər oyaq qalmaq lazımdır? Sub azanla namazına qədər oyaq qalırsınız, yaxşı olar ki, gün çıxana qədər oyaq qalırsınız. Əgər qalmasanız, heç bir eybi yoxdur. Oruç tutmayan, namaz qılmayan, hicab bağlamayan qədr gecəsində oyaq qalıb, əməlləri, ibadətləri yerinə yetirə bilər? Bəli, bilər.